Dünyanın bir çox ölkələrində mövsümün quraq keçməsi ilə əlaqədar qlobal taxıl bazarında məhsuldarlığın zəif olacağı gözlənilir. Buna baxmayaraq, Azərbaycan bu il taxıl qıtlığı ilə üzləşməyəcək. Bunu Kənd Təsərrüfatı Nazirliyi yanında Aqrar Tədqiqatlar Mərkəzinin direktoru Firdovsi Fikrətzadə Lider televiziyasına müsahibəsində deyib. Onun sözlərinə görə, ölkənin taxıl təminatında heç bir qeyri-müəyyənlik yaşanmır. Dünyada quraqlığa görə taxıl ixracatçıları ölkələrində məhsuldarlıqda qeyri-müəyyənlik yaşansa da, bunun Azərbaycan bazarına hər hansı mənfi təsiri olmayacaq. Çünki ötən il ölkədə kifayət qədər taxıl ehtiyatı formalaşdırılıb. 2019-cu il mövsümündə bizim həm yerli istehsalın həcmi 6%-dən çox artmışdı. Həm də sahibkarlar 2018-ci ildə öz rezervlərini daha çox istifadə elədiklərinə görə ehtiyatlar 1,6 milyondan 1 milyon tona inmişdi 18-ci ildə. Ona görə sahibkarlar 2019-cu ildə öz ehtiyatlarını da bərpa eləmək üçün ithalı təqribən 500-600 min ton civarında artırıblar. Ona görə də həm istehsal və həm ithal mənbələri hesabına ölkədə taxıl məhsulları üzrə ehtiyatlar kifayətdir formalaşdırılıb. Bu nöqtəyi nəzərdən, yəni həm qlobal səviyyədə olan bu quraqlıq digər ölkələrdə olan və Azərbaycanda baş verən bu quraqlığa görə istehsalda baş verən bu qeyri-müəyyənliyin ümumi taxıl ehtiyatlarında hər hansı bir negativ təsir olmadı. 2020-ci il mövsümünün proqnozlarına görə həm dünya ölkələrində, həm də Azərbaycanda quraqlıq riskinə görə istehsalın həcmində azalma ithala da təsirsiz ötüşməyəcək. Qeyd edək ki, bu ilin yanvarında ötən illə müqayisədə ölkəmizə taxıl ithalı 50% azalıb. Proqnozlara görə 2020-ci ildə bu proses davam edəcək. Lakin bu, ölkədə taxıl qıtlığının yaranmasını gətirib çıxarmayacaq. Çünki qeyd etdiyimiz kimi, yetərincə yaradılan taxıl ehtiyatı problemdən yan keçməyə imkan verəcək. Elmira Manaflı, Vahab İmanzadə, Lider TV.